vaxtınız xeyir olsun. Mən bir vətəndaş olaraq Fransada yaşayan müstəqil bloger Məhəmməd Mirzəliyə qarşı olan bu amansız vəhşiliyi qətiyyətlə pisləyirəm. Hələ də inana bilmirəm ki, bizim digər vətəndaşlarımız insanlığa qarşı belə bir cinayət törətsin. Baxın, bir nəfər əli yalın insanın üzərinə, 6 nəfər hücum çəkərək, onun bədəninin müxtəlif hissələrinə amansız bıçaq zərbələri endirərək onu qətlə yetirmək istəyiblər. Bu, şərəfsizlikdir. Bu, bizim millətə yaraşmayan bir haldır. Bu, vəhşilikdir. Azərbaycan dövləti neçə illərdir ki, erməni terrorizminə qarşı mübarizə aparır. Amma baxın, bizim bəzi məmurlarımız, bizim jurnalistlərimizə, müstəqil blogerlərimizə, azad sözlərini ifadə edən insanlara qarşı terrordan istifadə edərək onları susturmağa çalışır. Bunlar hələ indiyənə kimi anlamayıblar ki, haqqı susturmağa hələ heç kim nail olmayıb. Haqq, haqqdır. Deyirlər, Məhəmməd Mirzəlini ona görə cəzalandırıblar ki, digərlərinə gözdağı versinlər. Erməni xisləti var bunlarda. Ermənilər də bizim vətəndaşlara qarşı Xocalıda soyqırım edib, onlara qarşı amansız vəhşilik edəndə bizim vətəndaşlarımıza gözdağı vermək istəyirdilər, qorxuzmaq istəyirdilər ki, bizim haqlı mübarizəmiz davam etməsin. Biz azad etməyək torpaqlarımızı. Amma görün, nə baş verdi? Azərbaycanın mərd, cəsarətli oğlanları qalxıb ermənilərin anasını ağlar qoydu. Biz həmin millətin nümayəndələriyik. Biz azərbaycanlıyıq. Bizdə nə qorxu, nə hürkü var. Bunu bilsinlər. Biz mübarizəmizi sona qədər davam edəcəyik. Buradan bəzi məmurlara səslənirəm. Siz hələ də gecələri təmiz, yorğan deşəyə şərəfiniz, vicdanınız ləkələnmiş halda girib rahat yata bilirsinizmi? Sizin yuxularınızı bu millət ərişə çəkəcək. Bu vaxta kimi etdiyiniz haqsızlıqlar, ədalətsizliklər, özbaşınalıqlar sizin bu miraq kimi özünüzə qaytarılacaq. Hamısının ödülünü ödəyəcəksiniz. Və sonda Məhəmməd Mirzəliyə Allahdan şəfa diləyirəm. Anası Zümrüd xanıma deyirəm, bəzi nadanların iftiralarına boş versin. Qürur hissi duymalıdır. Çünki belə bir vətənpərvər mərd oğul böyüdüb. Təşəkkür edirəm. Salamat qalın.